Şagirdlər, bugünkü mövzumuz bağırsaq boşluqlar tipi olacaq. Əvvəlcə ümumi məlumat verək ki, əvvəlcə də deməli biz qeyd eləmişdik ki, heyvanlar aləmi iki yarım aləmə bölünürdü. Bir hüceyrəlilər yarım aləmi və çox hüceyrəlilər yarım aləmi. Bir hüceyrəlilər yarım aləminə sarkomastigoforlar tipi, sporullar tipi, invizorlar tipi, klindosporodilər və mikrosporodilər tipləri aid idi. Və bugün artıq biz çox hüceyrəlilər yarım aləminə keçid edirik və bunlara da biz bağırsaq boşluqlar tipini ən sadə nümayəndə çox hüceyrəlilər içərisində bağırsaq boşluqlar tipidir. Sonra yassı qurdlar tipi, sap qurdlar tipi, həlqəvi qurdlar tipi, mollyuskalar tipi, boğumayaqlılar və xordallar tipini sizinlə bərabər inşallah öyrənəcəyik. Bağırsaq boşluqlar tipinin gəlin birinci xarakterik xüsusiyyətlərinə baxaq. Ümumiyyətlə, bağırsaq boşluqlar tipində yadınızda saxlayın ki, dəri əzələ kisəsi yoxdur və bağırsaq boşluqlarda hüceyrələr ixtisaslaşsa da bunlarda toxuma və orqanlar olmur. Ümumiyyətlə, dənizlərdə, şirin sularda yaşayırlar. Şüalı simmetriya malikdir. İlk dəfə şüalı simmetriya bunlarda yaranmışdı. Daha sonra ilk dəfə bağırsaq boşluq bu tipdə yaranmışdı. Çox hüceyrəli nümayəndələrin, heyvanların içərisində ən sadə quruluşlular bağırsaq boşluqlardır. Bayaq da qeyd elədiyim kimi toxuma və orqanları yoxdur. Və tipin ən xarakterik xüsusiyyətlərindən biri elə adından da bəlli olduğu kimi bunlarda bağırsaq boşluğunun olması və sırf bu tipə xas olan hüceyrələr dalayıcı hüceyrələrin olmasıdır. Və bunların həm oturaq nümayəndələri, həm də ki fəal hərəkətli nümayəndələri vardır. Oturaq nümayəndələri poliplər adlanır. Polip sözündə mənası çox ayaqlı deməkdir. Fəal hərəkət edən nümayəndələr isə meduzalardır. Deməli, bu bizim ümumi bağırsaq boşluqlar tipi haqqında olan məlumatlarımız oldu. İndi gəlin baxaq bu tipin hansı sinifləri var. Bağırsaq boşluqlar tipinin 3 dənə sinifini keçirik. Hidrozoalar, sifoid meduzalar və mərcan polipləri. Birinci hidrozoalar sinifindən gəlin başlayaq. Hidrozoalar sinifindən biz şirin su hidrasını deməli öyrənirik. Şirin su hidrasının şəkli burada qeyd olunub. Mütləq şəkillərə yenidən baxırsınız. Hətta 7-ci sinifin kitabında ayrıca hidranın və onun hüceyrələrinin şəkilləri qeyd olunubdur. Ora mütləq baxın. Düzdür, burada hüceyrələr göstərilibdir, amma şəkil olaraq oradakı şəkildən daha çox istifadə edirlər. Şirin su hidrası göllərdə, çaylarda, gölməçələrdə yaşayır və oturaq həyat tərzi keçirir. Bayaq da qeyd elədiyimiz kimi bunlar şüalı simmetriya malikdir. Bədənləri silindir şəklində olur. Şəklə diqqət eləsəz içərisi boşdur və bunun yuxarı hissəsində 5-12 ədəd qolcuqları vardır ki, bunlar da aşağı hissədə, baxın bu hissədə döşənək vasitəsilə sualtı əşyalara yapışırlar və uşaqlar ilk dəfə bunlarda ektoderma və endoderma qatlar əmələ gəlmişdi. Nə deməkdir ektoderma və endoderma? Ektoderma ektoxarici, derma dəri, endoderma da isə endodaxili, derma dəri deməkdir. Yəni xarici qatda və daxili qatda yerləşən hüceyrələri vardı. Xarici qatda hansı hüceyrələr yerləşir? Yəni ektoderma qatında hansı hüceyrələr yerləşir? Dəri əzələ hüceyrəsi, aralıq hüceyrəsi, dalayıcı hüceyrələr, sinir hüceyrəsi, bir də cinsiyyət hüceyrələri xarici qatda yerləşir. Daxili qat hüceyrələri isə həzm hüceyrəsi və vəzli hüceyrələrdir. Gəlin bir-bir baxaq. Dəri əzələ hüceyrənin funksiyası nədən ibarətdir? Dəri əzələ hüceyrələri hərəkəti təmin edir, xarici örtüyü əmələ gətirir, bir də sinir hüceyrələrindən impulsları qəbul edir. Sual düşsə ki, ən çox rast gəlinən hüceyrələr hidrada hansı hüceyrələrdir? Onu da qeyd edəcəksiniz ki, dəri əzələ hüceyrəsidir. Bəs məsələn, sual verərlər ki, hidrada kütləsi ən çox olan hüceyrə hansıdır? Ziqotdur. Səthinin sahəsi ən uzun olan hüceyrə hansıdır? Sinir hüceyrələridir. Və yaxud da sual düşə bilər ki, hidrada olan hüceyrələrin hansı ən kiçik hüceyrələrdir? O zaman spermatozoidlər və aralıq hüceyrələrini götürürsünüz. Və onu da qeyd edeyim ki, dalayıcı hüceyrələr qolcuqların üzərində daha çox olur. İndi gəlin bir-bir yenə də bu dediklərim bəzi cümlələr kitablarda yoxdur. Bunları özünüzdə qeydlərini apararsınız. Dəri əzələ hüceyrəsi haqqında danışdıq. Keçək deməli endoderma qatının hüceyrələrinə. Endoderma qatının hüceyrələri dedik həzmlə vəzli hüceyrələrdir. Həzm hüceyrələrini baxın burada şəklinə diqqət eləsəz, biz burada həm miofibrini görürük bu hissədə, həm qamçı görürük, həm də bu hissədə yalançı ayaq görürük. Yəni həzm hüceyrəsində 3 hərəkət orqanoidinə rast gəlinir biz deyirik.
Daha sonra qidalanması necədir? Qidalanması hidra yırtıcı heyvandır və qolcuqları bayaq qeyd elədik ki, 5-12 ədəd və bu hissədə nələri var? Qolcuqları var və qolcuqları qidalanmasında iştirak edir. Belə ki, qida onun qolcuqlarına toxunanda, bayaq da qeyd elədiyim kimi, dalacı hüceyrələr ən çox qolcuqların üzərində olur. Yadıma düşmüşkən bunu da deyim ki, dalacı hüceyrənin quruluşuna baxanda, baxın bu hissədə, bir də silim təzədən baxaq. Baxın, bu hissədə onun dalayıcı sapı var. Bu hissədə kapsulası var. Bu hissədə isə, daha doğrusu bu hiss edici tükçükdür. Gəlin bunu ayrıca çəkin. Burada biraz balaca görünür. Baxın, bu fərz edin ki, dalayıcı hüceyrədir. Bu hissədə hiss edici tükçüyü var. Bu hissədə kapsulası var. Bu hissədə isə spiral şəklində burulmuş sapı var. Sanki bura hər hansı bir əşya, hiss edici tükçüyə toxunanda bu sapı atır kənara, xaricə. Və bunun üzərində tərsinə yerləşmiş, baxın belə tikancıqlar mı deyim, hüceyrələr vardır ki, bu şikara sancaraq həmin o şikar iflic edir. Və nəticədə neynəmiş olur? Qolcuqları vasitəsilə qidanı daxilə, yəni bağırsaq boşluğuna daxil edir. Burada həzm olunanlar sorulur, həzm olunmayanlar da elə ağız vasitəsilə xaric olunur. Deməli, ağız həm qidanın qəbul olunmasında, həm də həzm olunmayan qida maddələrinin xaric olunmasında iştirak etmiş olurlar. Tənəffüsü və ifrazat sistemi, xüsusi bir tənəffüs və yaxud da xüsusi bir ifrazat sistemi yoxdur. Bunlarda elə bütün bətən səthi ilə ifrazat məhsulları və tənəffüs prosesləri həyata keçirilmiş olur. Bir də uşaqlar, ilk dəfə əmələ gələnlərdən bayaq qeyd elədik. İlk dəfə bunlarda ektoderma, endoderma qat əmələ gəldi. İlk dəfə bunlarda deməli şüalı simmetriya əmələ gəldi. İlk dəfə bunlarda refleks əmələ gəldi. Refleks nədir? Refleks ümumiyyətlə qıcığa qarşı cavab reaksiyasıdır və hidrada refleks 3 hissədən ibarətdir. İnsandan fərqli olaraq, insanda indi keçəcəyik 5 hissədən ibarətdir, amma hidrada 3 hissədən ibarətdir. Qıcığın qəbul olunması, qıcığın deməli ötürülməsi və qıcığa qarşı cavab reaksiyası. Bu ardıcıl 3 prosesdən ibarətdir və hidranın dəri əzəli hüceyrələrinin altında həmçinin sinir hüceyrələri də vardır ki, onlar da ulduz şəkillidir. Bayaqları və burada biz həmin sinir hüceyrələrini gördük və bu hissədə sinir hüceyrələridir. Və deməli, sinir hüceyrələri qıcıqları qəbul eləyir və onu dəri əzəli hüceyrələrinə ötürmüş olur. Çoxalması necədir? Çoxalması həm qeyri-cinsi yolla, həm cinsi yolla olur. Qeyri-cinsi yolla şəkildə də gördüyünüz kimi hidranın bədənində müəyyən hissəsində şişkinlik yaranır. Həmin şişkinlik böyüyür və nisbətən kiçik hidraya çevrilir ki, onun da elə əsası hissəsindən qopub düşür və yeni bir hidra əmələ gəlmiş olur. Cinsi çoxalması isə əlverişsiz şəraitdə baş verir və hidraların həm ayrı cinsiyyətli, həm də ki, hermafrodit nümayəndələri vardır. Hermafrodit nə deməkdir? Hermafrodit, yəni bir fərdin üzərində həm erkək, həm də dişi cinsiyyət hüceyrəsi varsa, biz buna hermafrodit deyirik. Və soyuqlar olanda, temperatur dəyişəndə, qida maddələri tapılmayanda, yəni əlverişsiz şərait olanda hidra başlayır cinsi yolla çoxalmağa. Bu zaman deməli, mayalanmış yumurtalar, burada şəkildə görürsünüz ki, spermatozoidlər gedir dişi fərddə neyini? Yumurta hüceyrəni mayalandırır. Mayalanmış yumurta hüceyrə qışı keçirəndən sonra, deməli, yazda həmin o hidralardan, cavan, belə deyək də, mayalanmış yumurtadan cavan hidralar inkişaf edir. Deməli, burada iki qamet birləşir. Qametlərdən hansı oldu? Biri spermatozoid oldu, digəri isə yumurta hüceyrə oldu. Həmin bir dənə spermatozoid bir yumurta hüceyrə ilə birləşir, bir dənə zigot əmələ gətirir, bir dənə zigotdan da bir dənə hidra əmələ gəlir, yəni inkişaf edir. Bir də bayaqları qeyd etməyi unutdum ki, ilk dəfə yarananların sırasında həmçinin regenerasiyanı da qeyd edə bilərsiniz. Regenerasiya nədir? Regenerasiya itirilmiş hissənin bərpa olunmasıdır və regenerasiya vasitəsilə hüceyrələr belə deyək də, yenidən bərpa oluna bilir. Bu da hansı hüceyrələrin? Aralıq hüceyrələrin hesabına baş vermiş olur. Bayaq da qeyd elədik ki, bağırsaq boşluqlar tipinin 3 sinifi var. Hidrozoalar, sifoid meduzalar, bir də mərcan polipləri. Hidrozoalar sinifindən danışdıq. Bir də onu qeyd edeyim ki, əlverişsiz mühitdə bilirik cinsi yolla çoxalır. Düzdür uşaqlar? Cinsi yolla çoxalan zaman onlarda 8 növ hüceyrə müxtəlifliyi olur. Hardan aldım mən 8 növ hüceyrə müxtəlifliyi? Baxın,
Onun 4 növü 8 növ deyəndə 6 növü xarici qatda olur, ektoderma qatında olur. Hansılardır? Gəlin şəklin üzərində sizə göstərim. 1 dəri əzəl hüceyrəsi, 2 aralıq hüceyrəsi, 3 dalayıcı hüceyrə, 4 sinir hüceyrəsi, 5 yumurta hüceyrə, 6 dənə spermatozoid. Bu 6 növ hüceyrə ektoderma qatında olur, ektoderma qatında olur. 2 növ hüceyrə isə endoderma qatında olur. Deməli, bu hansı şəraitdə əlverişsiz. Əlverişsiz şəraitdə cəmi neçə növ hüceyrə müxtəlifliyi oldu? 8 növ hüceyrə müxtəlifliyi oldu. Bunun 6 növü ektoderma qatında oldu. 2 növü isə endoderma qatında oldu. Amma şərait əlverişli olarsa, bu zaman mən dediyim necə çoxaldı olar? Qeyri-cinsi yolla çoxaldı. Qeyri-cinsi yolla çoxalan zaman həmin bu, belə deyək də, yumurta hüceyrənin və spermatozoid olmayacaq. Ona görə də ektoderma qatında 6 yox, 4 növ hüceyrə müxtəlifliyi olacaq. Endoderma qatında yenə dəyişiklik olmur. Endoderma istər əlverişli şərait olsun, istər əlverişsiz şərait olsun. Bu zaman daxili qatda, yəni endoderma qatında 2 növ hüceyrə müxtəlifliyi var. Amma əlverişli şəraitdə ektoderma qatında neçə növdür? 4 növ hüceyrə müxtəlifliyi olur. Bu da belə. Bu oldu bizim ektoderma və endoderma. Kitabda yoxdur, testlərə düşür. Yenə də qeyd edirəm. Əlverişsiz şəraitdə cəmi 8 növ hüceyrə müxtəlifliyi olur. Əlverişli şəraitdə cəmi 6 növ hüceyrə müxtəlifliyi olur. Əlverişli şəraitdə 4 növü ektoderma qatında, 2 növü endoderma qatında. Əlverişsiz şəraitdə 6 növü ektoderma qatında, 2 növü isə endoderma qatında rast gəlinmiş olur. Bu da belə. Keçək indi növbəti hissəyə, sfoid meduzalardan danışmaq istəyirdim bəli sizə. Sfoid meduzalar sinifinə hansı nümayəndələr aiddir? Bunları bilməlisiniz. Aureliyadır, Sianiyadır, qulaqlı meduzadır, Roplemadır, sonra Stavromeduzadır və s. Bu nümayəndələr sfoid meduzalara aiddir. Və meduza, Aurelia məsələn şəkli burada yaxşı düşməyibdir, öz kitabınıza rahat baxarsınız. Dənizlərdə yaşayırlar. Yəqin ki, videolarda sizə rast gəlibdir Aurelia. Bədəni çətirə bənzəyir və o çətirin kənarlarında qara rəngli gözcüklər var. Və çətirin alt hissəsində burada dalayıcı hüceyrələr var ki, həmin dalayıcı hüceyrələr qolcuqların üzərində yerləşir. Bayaq da qeyd elədim, hidrada 5-12 ədəd onun qolcuqları vardı və qolcuqların üzərində dalayıcı hüceyrələr vardı. Dalayıcı hüceyrələrin funksiyası nə idi? Qidanı tutmaq və onu iflic eləmək idi. İndi burada da qolcuqların üzərində çoxlu sayda dalayıcı hüceyrələr olur və ağız bədənin alt hissəsində yerləşir. Yırtıcıdır. Stavromeduza isə dibdə yaşayır və üzə bilmir. Bayaq biz dedik ya, bu bağırsaq boşluqlar tipinin həm oturaq, həm fəal hərəkət edən nümayəndələri var. Bax, məsələn, Stavromeduza fəal deyil, qeyri-fəaldır. Amma fəal olan, məsələn, Aureliyanı misal göstərə bilərik. Deməli, bunların əksəriyyəti ayrı-cinsiyyətlidir, hidrada olduğu kimi, amma hermafrodit nümayəndələri də vardır təbii ki. Deməli, gəlin o şəkli mən sizə göstərim, şəklin üzərində izah edim bunu, sfoid meduzanı. Burada necədir? Ayrı-cinsiyyətli olanda erkək fərddə spermatozoidlər, dişi fərddə yumurta hüceyrələr əmələ gəlir. Bu spermatozoid üzüb gəlir, yumurta hüceyrəni mayalandırır. Mayalanmış yumurta hüceyrədən zigot əmələ gəlir. Zigotdan isə uşaqlar planula əmələ gəlir. Planulaya bir dənə fikir versəniz, görərsiniz ki, planulada sanki kirpiklər var. Belə, necə deyim, belə üzərində kirpiklər əmələ gəlir və planula sonradan polipə çevrilir. Baxın, deməli, planula əmələ gəldi mayalanmış zigotdan, mayalanmış yumurta hüceyrədən zigot, zigotdan planula, planuladan isə polip əmələ gəlir. Və polip uşaqlar bölünərək üst-üstə yığılan sanki nəlbəkilərə bənzəyir. Fikir verirsiniz, üst-üstə yığılan nəlbəkilərə bənzəyir və bunlar necə yolla bölünür? Tumurcuqlanma yolu ilə bölündü. Üst-üstə belə nəlbəkilər əmələ gətirdi və onların hər birindən də nə inkişaf elədi? Cavan meduza inkişaf elədi. Bu oldu sfoid meduzaların həyat sikli. Və bunların bəzi nümayəndələri insanlar tərəfindən yeyilir. Məsələn, qulaqlı meduzanın Roplema.
Qaldı digər axırıncı sinifimiz mərcan polipləri sinifidir. Bu da bağırsaq boşluqları tipinin ən geniş yayılmış siniflərindən biridir. Əksəriyyəti dənizdə yaşayır. Aktiniyanın şəklinə diqqət eləsəz, baxanda görürük ki, bu nəyə bənzəyir? Çiçəyə, sanki çiçək açıbdır. Çiçəyə bənzəyir. Bəziləri koloniya halında yaşayır, bəziləri tək halda yaşayır. Elə şəkildən də görürük ki, aktiniya tək halında yaşayır və qırmızı mərcan polipləri vardır ki, onlar koloniya halında yaşayır və hətta biz deyirik ki, onlar mərcan adalarını belə əmələ gətirirlər. Yəni tumurcuqlanma yolu ilə çoxalaraq mərcan qayalarının adalarını əmələ gətirirlər və bəzən isə bunlar xərçənglər və mollyuskalarla simbiyoz həyat tərzi keçirirlər. Bu da bizim mərcan polipləri sinifi haqqında məlumatımız. Bu siniflər haqqında məlumat azdır, amma əsasən belə deyək də hidranı mütləq dəqiqliyi ilə öyrənirsiniz. Dediyim məqamlara özünüzdə qeydlər aparırsınız. Çünki bəzi dediklərim cümlələr kitabda yox idi, amma mən düz sizə şifahi şəkildə dedim. O qeydləri kitabınıza mütləq şəkildə aparırsınız. Yenə də deyirəm, ilk dəfə bağırsaq boşluğunda nələr əmələ gəldi? Deməli, bunlarda əmələ gəldi bağırsaq boşluğu, ektoderma, endoderma qatı, şüalı simmetriya, refleks, regenerasiya, yadıma düşənlər bunlardır. Bunlar ilk dəfə bunlarda əmələ gəldi. Bağırsaq boşluqlar tipində dəri əzələ kisəsi yoxdur, amma dəri əzələ hüceyrəsi vardır. Bunlarda hüceyrələr ixtisaslaşsa da toxuma və orqanlar yoxdur. Bunlara mütləq diqqət edirsiniz. Digər məqamları da hamısını vurğuladım. Dərsi öyrənirsiniz. İnşallah sual cavab edirik.